İlahi, sən desən ki, mən sənin bu bir aylıq orucuvu qəbul eləmirəm, haqqım var. Bu oruc ki mən tutmuşdum, onun qəbul olunmağa ləyaqəti yoxdur. Sən desən bu aydakı ibadətləri qəbul eləmirəm. Doğrudan da valla, valla səmimi deyirəm, nə oruc idi ki mənim tutduğum oruc? Nə namaz idi mənim qıldığım namaz? Həqiqətən, həqiqətən insafla danışaq da, nə oruc idi və nə namaz idi bu? Sən bunları qəbul eləməsən haqqın var. Deyəsən ki, bu nə orucdur mənə versin, bu nə namazdır mənə versin. Haqqın var. Amma mənim həsrət çəkən sınıq bir qəlbim var ki, özün buyurmusan ki, mən sınan qəlblərin müştərisiyəm. Bəli, mənim əməlim yoxdur, amma mənim göz yaşım var. Göz yaşım var.